Azərbaycan Rusiyadan məsafə saxlamalıdır. Bugünləri Rusiya, İran və çox təəssüflər olsun ki, Azərbaycanın da adı bəzi platformalarda hallanmağa başlayır. Bilirsiniz, bugünləri, baxın, valla mən dəhşətə gəldim. Bugün Bakıda 9-cu beynəlxalq kitab sərgisi açılışı oldu Baku Expo mərkəzində. Siz qonaqlar arasında gözünüzə bir belə deyək də bir belə deyək persona dəymədi. Rusiyanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Dementyev yoldaş dayanmışdı bizim İsa Həbibbəylinin sol tərəfində. Şəkilə baxsız görəcəksiniz. Bugünə qədər Şuşaya bir dəfə getməyən, bugünə qədər bir dəfə Xankəndinə getməyən Rusiya səfiri nədənsə artıq son vaxtlar həm deməli Rusiya Müdafiə Nazirliyi ağıllanıb başlayıblar artıq toponimləri düz yazmağa, səfir artıq yavaş-yavaş Azərbaycan tədbirlərində görünməyə başlayıb. Xeyrola, xeyrola, adama belə bir sual verərlər. Nədən sən belə narahatsan? Yox, bilirsiniz necədir? Bəli, Rusiya Azərbaycanla, Rusiya sülhməramlılarının Azərbaycanda 2030-cu ilə qədər qalması ilə bağlı danışır, aparır, aparır. Üçüncü dəfə də deyirəm, aparır sözünü deyirəm. Və mən buna varlığım qədər deyirəm, Rusiya istəyir. Amma Azərbaycan buna razılıq verəcək, verməyəcək. Biz bunu yaxın vaxtlarda görəcəyik və biləcəyik. Məsələ burasındadır ki, biz deyirik ki, Ruslar buradan gedir. Ötən həftələrdə bir görüntü var idi Sevinç xanım. Texnika çıxardırlar Azərbaycandan. Üstünü fanerlə bağlayırlar. O texnika Rusiya. Sən onu hardan gətirmişdin və hara çıxardırsan? O texnika Rusiya sülhməramlılarının balansında olmayan texnika idi. O sadəcə olaraq o antiterror tədbirləri zamanı ələ keçirilən texnika idi. Özləri vermişdilər ermənilərə. İndi də özləri aparırlar. Ruslar hələlik buradan heç yana getmirlər, dəyərli Sevinç xanım. Bizim bəzi dostlarımız, mənim hörmət elədim, mən hər kəsin fikrinə saygıyla yanaşıram, hörmətlə yanaşıram. Biz Putin'in sözlərini unutmayaq. Biz Peskov'un sözlərini unutmayaq. Biz Lavrov'un sözlərini unutmayaq. Deyirlər ki, biz Rusiya sülhməramlılarının növbəti, belə deyək də, o fəaliyyəti ilə bağlı danışıqları yalnız Azərbaycanla apara bilərik. Qardaş, Qarabağ məsələsi həll olunub. Məntiq deyir də buna. Elə deyir Sevinç xanım. Sən misin bitib burada. Sən bura gəlmişdin, güya atəşkəsi o durbinlə, binoklə müşahidə etmək üçün. Bitdi də Qarabağ məsələsi bitdi. Götür zizibirlərini çıx get də. Yox, hələ buradadır. Gah bir gün işıq çəkirlər, gah bir gün su turbasını remont edirlər, gah bir gün indi Xankəndinə bizim uşaq bağçası fəaliyyətə başlayandan sonra orada da özlərinə bir məşğuliyyət tapacaqlar. Uşaqların o bəzi təmizlik işlərinə yəqin ki yardımcı olacaqlar.